Salam, hoş gördük hər birinizi. Bugün mən çox gözəl, çox ləzzətli Azərbaycanın milli şirniyyatı olan şor qoğalı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Xəmiri yoğurmamışdan öncə mayanı hazırlayıram. Maya üçün 1 yemək qaşığı quru maya, 1 çay qaşığı şəkər tozu, 2 yemək qaşığı un, 50 gram da ilıq süd əlavə edib yaxşı qarışdırıb üzərinə qapaq bağladıqdan sonra may aktivləşməyini gözləyirəm. İndi isə xəmir yoğuracağım qabın içərisinə yarım kilogram un, bir yumurta, 100 gram xama və hazırladığım mayanı əlavə etdikdən sonra və əridilmiş 75 gram çərəyağını da əlavə edib xəmiri yoğurmağa başlayıram. Qeyd edim ki, mənim hazırladığım reseplə 13 ədəd qoğal alındı və onu da qeyd edim ki, işlətdiyimiz ərzaqlar mütləq şəkildə otaq temperaturunda olmalıdır. Soyuducudan çıxarıb dərhal işlətmək olmaz. Və xəmirimi yaxşı yoğurub, üzərini stres kronka ilə bağlayıb saat yarım mayalanmağını gözləyirəm. Xəmirim mayalanıncaya dək içlik hazırlayıram. İçlik üçün 70 gram otaq temperaturunda yumuşaldılmış çərəyağı, 1 xörək qaşığı rəzyana, 1 xörək qaşığı cirə, 1 çay qaşığı sarı kök, 1 çay qaşığı duz, yarım çay qaşığı pul biber əlavə edib yaxşı-yaxşı qarışdırıram. Yaxşı qarışdırıb bitirdikdən sonra 2 stəkan un əlavə edib unvan salına gətirəcəm əlimlə. Gördüyünüz kimi umat salına gəldi. İndi isə ocağın üzərinə qoyub 5-6 dəqiqə qovururam. Yəni çox qovurmağa ehtiyac yoxdur. Un biraz xırçılcılı hala gəldikdə ocaqdan götürəcəm. Artıq içlik hazırdır. Ocaqdan götürüb soymağını gözləyirəm və bu arada xəmirim mayalanıbdır. Xəmiri kündələr halına gətirəcəm. Masanın üzərinə un əlavə edib xəmirin havasını aldıqdan sonra 9 ədəd kündələrə böləcəm. Xəmiri kündələdikdən sonra stres klonkanın altına yerləşdirib ilk kündədən yaymağa başlayıram. Gördüyünüz kimi xəmirimi geniş ölçüdə yayıb bitirdim. İndi isə masanın üzərinə bitki yağı əlavə edib hər tərəfini yağlayacağam. Yəni alt hissədən masanın üzərinə bitki yağı çəkmək lazımdır ki, xəmir, yəni rolon şəklini gətirərkən xəmir masaya yapışmasın deyə bitki yağı çəkmək lazımdır. Əgər ki çərə yağı çəkilsə donub yapışa bilər. Xəmiri masanın üzərinə yerləşdirdikdən sonra kənarlarını bu qaydada çəkirəm ki, yəni geniş istədiyim ölçüyə gətirim deyə.
Və xəmiri kənarlarına dartaraq genişlətdikdən sonra üzərinə əridilmiş çərə yağı əlavə edib hər tərəfinə fırçayla çəkirəm və digər xəmiri də yayıb həmin xəmirin üzərinə yerləşdirirəm. Eyni ilə bu qədədə davam edəcəm. Sadəcə bir düşündüm, qalın zəhərə çıxıb. Ümumilikdə 250 qram çərə yağı işlətdim ara qatlarını yağlamaq üçün və onu da qeyd edim ki, çərə yağını xəmirlərin üzərinə çəkərkən mütləq şəkildə isti halda çəkin ki, donmasın deyə. Mən 9-cu xəmirdə yayıb digər xəmirlərimin üzərinə yerləşdirirəm. 9-cu qatın üst hissəsinə çərə yağı çəkməyəcəm, yəni ehtiyac yoxdur. Bükərkən rahat şəkildə büküm deyə xəmiri kənar hissələrini artıq çıxan xəmirləri kəsirəm. Kənarındakı xəmirləri kəsib götürdüm. İndi isə 2 barmaq enində xəmirləri uzunsov şəkildə kəsməyə başlayıram. Kəsdiyim xəmirləri uç hissəsindən tutaraq rol şəklində bükməyə başlayıram gördüyünüz bu qaydada. Xəmirləri bükdükdən sonra üzərini stres kulonka ilə bağlayıb yarım saat dinləndirəcəm. Xəmirlərimi yarım saat dinləndirdikdən sonra kənar hissəsindən gördüyünüz bu qaydada tutaraq orta hissəsinə gətirərək baş barmağımla basaraq içərisinə oyuq yaradıram. Və xəmirimin içərisinə 2 çay qaşığı içlik əlavə edib kənar hissələrini bağlayıram.
Xəmirlərin içərisinə içlik əlavə etdikdən sonra, yəni o dəqiqə bişirməyəcəm, yəni 20-25 dəqiqə yenə bu qaydada gözlədirəm stres klonkanın altında. İyirmi dəqiqə gözlətdikdən sonra ovcumun içərisi ilə xəmirlərin üst hissəsinə bu qaydada basıb nazikləşdirirəm xəmirlərimi. Yəni siz istəsəz biraz daha qalın saxlaya bilərsiniz. Mən qoğalları çox nazik şəkildə xoşlayıram. Qoğalları nazikləşdirdikdən sonra soba listinə yerləşdirib, üzərinə bir salfana bağlayıb, yarım saat təkrar gözlədəcəm. Yarım saat gözlətdikdən sonra üzərinə 2 yumurtanın sarısı, 2 yemək qaşığı bitki yağı əlavə edib, qoğalların üzərinə çəkirəm fırçayla. Yumurta sarısını çəkdikdən sonra qara çörək otunu da səpirəm orta hissəsindən və öncədən isitdiyim 190-200 dərəcəli sobada 30-35 dəqiqə bişirəcəm. Və budur, mənim qoğallarım artıq hazırdır. Gördüyünüz kimi çox güzel, çox möhtəşəm alındı. Əminim ki, sizlər də bəyənəcəksiniz. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib, yaxınlarda paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.